Her şeyden önce sizin bu Prime Tbilisi verişlerine minnettarımı bildiririm sizi davet ettiğinize göre. Sonradaki esas benim demeli bu Tiflis'te yazıp yarattığım barada sizi maraqlandırır. Demeli ben Tiflis'te anadan olmuşam. Ve Tiflis'te anadan olup sonradan taliyle getirir ki ben Marneoli'de, Zalga'da büyümüşem. Sonra Bakı'yı Devlet Üniversitesi'ni bitirenden sonra yeniden Tiflis'e kaçtım. Ve Tiflis'te sonra müeyyen bir dövrden sonra bu Tiflis hakkında, o ki Tiflis'te yaşamışam, o ki Tiflis'te doğulmuşam ve Tiflis'in küçeleri, onun belə deyək ki, tarixi yerleri ve görkəmli yerleri barəsində çox düşündüm ve nəhayət bir yaxşı kitab alındı, Qədim Tiflis kitabı. Ve bu Qədim Tiflis'te en yaxşı xüsusiyyətlərindən biri odur ki, burada Türk mənşəli sözlər, eləcə də İran mənşəli sözlər, yəni Şərq aləmini maraqlandıran sözlər çoxdur ve bunu önə çəkdim. Ve bu kitab da oradan da Azərbaycanda büyük marağa səbəb oldu. Ve elə bu kitabdan sonra da bədii yaradıcılığa daha da ürəkdən, elmi yaradıcılığa daha da ürəkdən girişməyə başladım. Sonra belə deyək ki, bu Qədim Tiflisdə bizim Azərbaycanın böyük mütəfəkkər Mirzə Fətəli Axundov bütün ömrü boyu burada yaşayıb, fəaliyyət göstərib ve onun hakkında düşünməyə başladım. Deməli onun hakkında ilk dəfə Gürcüstanda yaşayıp yaradan alimlerin, Gürcü alimlerin, Gürcü yazıcılarının onun hakkında dediklerini topladım ve merhum meşhur Gürcü alimi Konstantin Pağavan'ın onun hakkında monografiyasını ikisi bir yerde Bakı'da Azerbaycan Medeniyet Naziri tarafından desteğinden çap olundu. O da büyük merakla karşılandı. Sonra da ben bu Mirzə Fətəli Axundov hakkında Tiflis'te həmin monografiyanı ayrıca Gürcü ve Azerbaycan dilinde neşrettirdim. Axundov hakkında benim özüm ayrıca povest, tarixi bir povest yazdım. Demek bu povestde onun Tiflis'te yaşayıp yarattığı Gürcü alimlerinden söhbəti ve o dövrün tam mənzərəsini vermeye çalıştım. Axundov barəsində Elbrus müəllim, bayağı dediğimiz devam etdirin. Axundov barəsində mən povest de yazdım, şiirim de çıxdı. Deməli, onun hakkında ayrıca povestim ve onun hakkında monografiya neşrettirdim. Ve indi onu Gürcü dilinde hazırlayacağım. Çapat demek olar ki hazırdır. Gürcü alimlerinin Axundov barəsində yazdıkları. Yani Axundov büyük bir şəxsiyyət olub, bütün ömrünü, bütün taleyini Azerbaycan hakkında düşünmeye həsr edib. Axundov demek olar ki ailədə çok xoşbəxt olmasa da, gətirməsə də bəxti, bir növ Azerbaycan xalqı üçün, Azerbaycanın belə deyək ki gələcək üçün düşünüb və ömrünü buna həsr edib. Belə bir şəxsiyyəti biz unutmağa haqqımız yoxdur. Qaldı Gürcü mühitində mən Tiflisdə yeni yaranmış Gürcüstan yazıçıları Milli Akademiyasının Azərbaycan bölməsi yaranıb, onun rəhbəriyəm və bu xətlə də mən Azərbaycan ədəbiyyatından Gürcü dilinə şeirlər, hekayələr tərcümə etdirib həmin onun bu təşkilatın, bu Yaşlar Birliyinin orqanı olan Literaturli Sakartolu, yəni Ədəbi Gürcüstan qəzetində mütəzəm şəkildə dərc etdirirəm. Burada son vaxtlar, yeni belə deyək, uzun müddət bu qəzet fəaliyyətini dayandırmışdı və belə deyək ki, 6 aydır fəaliyyətə başlayıb və orada indiyə tək belə Sabir Hüsamxalının şeirləri, Nur Hafizin şiirleri, Rəşid Fəxralının şiirleri, eləcə də Azərbaycanın tanınmış yazıçılarından Eyvaz Zeynalın
hekayesi dərc olub. Və bu demək olar ki, beləyindən belə sistematik olarak bu devam etdiriləcək. Qaldı bundan başqa, mən bu yaxınlarda yenə Konstantin Pağavanın Nizami haqqında kitab, monografiyasını nəşr etdirmişəm hər iki dildə, Gürcü və Azərbaycan dilində. Və çox nəfis şəkildə nəşr olundu. Bu bir növ bu il deməli Mirzə bu il Nizami Gəncəvinin həm anadan olmasının ölümünün 805-ci ilinə və elə də Konstantin Pağavanın ölümünün 20-ci ilinə təsadüf edib və bir növ həmin bu il dönümünə bu kitabı mən tövhiyə etdim. Sonra demək, yenə mən həmin Konstantin Pağavanın başqa bir əsəri. Deməli, bu Konstantin Pağava məşhur İran şünası olub. Uzun müddət İran şünaslıq sahəsində fəaliyyət göstərib və şərq ədəbiyyatından böyük şəxsiyyətlərini təhqiq edib. O cümlədən də Mirzə Fətəli Axundov haqqında maraqlanıb və Mirzə Fətəli Axundov haqqında monografiya yazıb. Eləcə də Nizami Gəncəvi haqqında monografiya yazıb və bundan sonra da Azərbaycan-Gürcü mədəni əlaqələri kitabını yazıb. Bu böyük şəxsiyyət Azərbaycan ədəbiyyatına böyük hörmət, rəğbət bəsləyib. Odur ki, mən bunu 40 ildən sonra həmin kitabların Azərbaycan dilində tərcümə olması öz üzərimə götürdüm. Və elə son bu yaxınlarda Nizami Gəncəvi Nizami monografiya çapdan çıxıb və bir kaya da inşallah həmin o üçüncü monografiyasının tərcüməsini başa çatdıracağım. Deməli, Gürcü və Azərbaycan xalqının dostluğunun, birgə yaşayışının çox qədim tarixi vardır. Elə Şirvanşahlar dövründən başlamış indiyə tək və o müəyyən tarixin müəyyən kəsiklərində Azərbaycan-Gürcü dostluğu, yaxınlığı özünü bürüzə verib. Elə Gürcü çarlarından, belə deyək ki, Gürcüstanı birləşdirən 4-cü David, biz onu Gürcü David kimi tanıyırıq, onun qızının biri Şirvanşahlara ərə verib vaxtı ilə. O dövrdə, deməli, bu elə dostluqdan irəli gəlir və o Manikörün 3-cü Manikörə. Və sonradan da yenə bu ənənə davam edir. Deməli, onun oğlu Aksitanın da həyat yoldaşı Gürcü olub. Və bu bir növ, daha necə deyək ki, Gürcü-Azərbaycan arasında əlaqələrin daha da genişlənməsinə, daha da yaxınlaşmasına və yadelli düşmənlərə qarşı birgə mübarizə aparmasına zəmin yaradır. Ondan sonra belə deyək ki, yəni arada müəyyən məsələ Ağa Məhəmməd Şah Qacarların da müəyyən məsələ yaxınlığı olub və Cavad xanım, Gəncə xanım, Cavad xanım elə tarixçilər yazır ki, o dövrdə İraklinin sarayında böyüyüb. Və o dövrdə belə deyək ki, İrakli ən güclü Gürcü çarlarının arasında ən nüfuzlu çar İrakli olub və İraklinin də Azərbaycanla əlaqələri çox olub. İraklinin belə deyək ki, Qarabağ xanı Pənah xanla və yaxud ondan sonra deməli İbrahim xanla yaxınlığı da olub. Yəni ailəvi yaxınlıq olub. Və özünün deməli sarayında o vaxtları Abbas Qulu Ağa Bakıxanov, biz necə bir Azərbaycan xalqının böyük tarixçisi kimi tanıyırıq. O, deməli, o Sadıq bəy haqqında gözəl yazır və qeyd edir ki, o vaxtlar Fətəli xanla, Fətəli şahla İraklinin arasında əlaqə yaratmaq məqsədi ilə o vaxt Sadıq bəyi İrana göndərir. Bunu Abbas Qulu Ağa Bakıxanov qeyd edir. Və müəyyən işlərdə ona geniş, ondan məsləhətləşirmiş. Mən povestimdə İraq haqqında bir sənətli hekayə yazmışam. Orada bu barədə geniş ətraflı verirəm. Həmin biz yadigar ruhlar,
tanıdığımız generallar tanıdığımızın ulu babasıdır. O Sadık Xan, Sadık Bey vaxtilə böyük nüfuzuna görə, böyük xidmətinə görə ikinci İrakli ona Qırmızı Körpünün ətrafında olan kəndləri ona bağışlayıb. Və onlar sonradan gedib orada məskənləşəndə Təkəlidə və o sonradan biz bildiyimiz bir neçə İsrafil bəy, bir ondan çox general həmin orada yetişib. Həmin orada hamısı yadigar öyünlüdür, Sadığın nəslinin davamçılarıdır. Və bu barədə Şəmistan Nəzərli çox geniş yazıb. Buna bu barədə mən ona daha bir bu mövzuya qayıtmayacağım. İraklinin deməli Azərbaycanla əlaqəsi olduğuna görə, daha doğrusu və yaxınlığı olduğuna görə onun o övlətlərini Azərbaycan dilində öyrədirdi. Mürəbbiyələri Azərbaycan dilində özü də tarixi faktlarda mən yazmışam orada deməli hamama gedən vaxtları elə hamamda işləyənlərlə Azərbaycan dilində söhbət edirmiş. Və İraklinin deməli Xudubəy Borçalı Allahverdi. Biz tarixdə Allahverdi Xudu Borçalını daha çox tanıyırıq. Xudu Borçalı da həmən bayaq dediyim Sadıq bəyin nəslindəndir. Yadigar oğlardandır. Və onun əmsi oğlu Allahverdi xana, deməli Sadığın oğlu, iki oğlu Vağacan və Allahverdi. Allahverdi həmən Allahverdi ki, vaxtilə Azad xana qarşı İrəvan müharibəsində, döyüşündə İraklinlə bərabər döyüşüb. Və sonradan deməli Xudu Borçalı haqqında da Kalmasoba da geniş yazır, Qoqeybaşvili də geniş yazır. Deməli o Xudu Borçalı da həmin deməli yadelli, yəni hücumçulara qarşı mübarizə aparır. İraklıya böyük bir dəstək olur. Və İraklı da həmişə Azərbaycanlara qarşı rəğbətini daha doğrusu həmişə bürüzə verir. Sanikizcinin belə bir əsəri var deməli Sirilmiş qılınc. Orada qeyd edilir ki, onun deməli yeznəsi Tiflisə gələndə görür ki, molla azan çəkir və bu ömründə görməyən bir hal kimi bunu qıcıqlandırır və nəsə həmin tüfəngi götürüb mollaya atəş atır. İraklı bunu görür və deməli baxışınla onu evdən qovur. Da söz də deyə bilmir. Ona qarşı belə deyək, yeridikcə o arxa gedir və bununla da evdən çıxır. Yəni, buna nifrətini hərəkətinlə, zəhminlə bildirir. Və bunun tarixi faktlar var, belə deyək ki, bunu biz, yəni Gürcü-Azərbaycan əlaqələrində çox, belə deyək ki, açılmamış qatlar var. Mən elə başa düşürəm ki, indiyənə kimi bu ora varılmayıb. Müəyyən mənədə müəllikləri mən əldə etmiş, amma hər halda gələcəyin işidir, yəni bu gənclərin işidir, daha doğrusu indən belə bu işə daha yaxşı yanaşmaq lazımdır. Biz Gürcüstanda yaşayırıq. Məsələ, bizim elə bölgələrimiz var ki, demək olar ki, Gürcüstanda olan proseslərdə, ədəbi prosesi, eləcə də siyasi proseslərdən kənardır. Yəni, bunu izlə də bilmir, dili də bilmədiyinə görə. Mən əsas deməli, ən böyük vəzifəm odur ki, Gürcüstanda mətbuatında bütün mətbuatı mən izləyirəm. O mətbuatda Azərbaycanlara aid olan yazıları, istər tənqidi olsun, istər belə deyək ki, yaxşı olsun istər, bunların hamısını tərcüm edib operativ şəkildə Azərbaycan mətbuatına çatdırıram. Elə bir şey edə bilərəm ki, o vaxt, son vaxtlar Tiflisdə belə deyək ki, Gürcüstan Yaşar İttifaqının sədri indi yazır. İndi daha sədir deyil, Maqbala Qonaşvili Qarabağa getmişdi. Həmin o mövzunu mən deməli, Gürcü mətbuatında o barədə böyük yazılar təşkil elədim və onu sonra Azərbaycanda da tərcümə elətdirdim, tərcüməsini verdim. Və bu qadın bir növ bu səhnədə özünün günahını hiss elədi və onu da deməli, o vəzifədən uzaqlaşdırdılar. Yəni, Gürcüstanda olan hadisələrin vaxtında, eləcə də Asavalda, Asavalda, başqa-başqa qəzetlərdə vaxtında mən tərcümə edirəm və Azərbaycan oxucularına çatdırıram. Son vaxtları, belə deyək də, Asavalda, Asavalda
veyahut başka başka internet saytlarda olan yazıları da elde edirəm. Yani bir növ istəyirəm ki, yani Azərbaycan oxucuları bunu barədə Gürcistanda olan proseslər, gedən proseslər barədə məlumatlar olsun. Bu əsas vəzifəm budur. Yani qaldı tamamilə eyni zamanda da belə də ki, tərcümələri, əsas tərcümələri mən demək Azərbaycana aid eləcə ermənilərin Gürcistan'a hücumu, türettiği hərəkətlər barəsində Gürcü müəlliflərinin tərcümələrini müntəzəm şəkildə Azərbaycanda vermişəm, saytlarda vermişəm və bunu da davam elətdirirəm. Çox sağ olun Elbrus müəllim, yenidən görüşənədək.